Əziz əcəl, dəyərli müştərilərimiz, Niyotem komitəminə gəlmişik. Müştərimizin şikayəti isti suyun yaxşı işləməməsi, yəni isti suyu açanlar komini normal qaydada istitmir və tez-tez yanır, sönür, alov bu cür problemlərlə rastlaşdığına görə bizə müraciət eləmişdi. Gəldik, komimizi yoxladıq, esenjör yoldu, təmizləndi və həmçinin komimizdə olan turbin adlanan detal var, hansı ki bu detaldır. Görürsünüz, turbində problem var idi, dəyişildi, yerinə yenisi qoyuldu. Komimiz artıq həmşəki kimi işləyir, işlək vəziyyətdədir. Gördüyünüz kimi alınmış arası gəldi, istisi açıldı və kombi komandı bitirdi.